Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Qiymətləri yüksəldiyi, əhalinin gəlirlərinin isə azaldığı bir şəraitdə tələbin gücləndirilməsi üçün əmək haqqı və pensiya artımları zəruridirmi? Seri az saytına danışan iqtisadçı ekspert Xalid Kərimli Azərbaycanda uzun müddətdəki minimum əmək haqqının səviyyəsinin dəyişdirilmədiyini dedi. Ekspert söylədi ki, sonuncu dəfə 2019-cu ilin sentyabrın 1-də minimum əmək haqqı artırılıb. Dövlət sektorunda sonuncu maaş artımlarının da həmin dövrə təsadüf etdiyini bildirən Kərimli hesab edir ki, ötən müddətdə çox şey dəyişib və maaş artırılması zəruridir. Kərimli gözləyir ki, bu ilin avqustunda 2021-ci ilin dövlət büdcəsinə yenidən baxılacaq. Onun fikrincə, büdcəyə yenidən baxılan zaman maaş və pensiyaların artırılması nəzərə alınmalıdır.